Türkiye'də zəlzələ nəticəsində ölənlərin sayı 12873-ə yüksəlib. Yaralıların sayı isə 62937 nəfərə çatıb. Ötən gündən paytaxt Bakıda əsən güclü külək şəhər təsərrüfatına bəsxı ziyanlar vurub. Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyindən Yeni Sabaha daxil olan xəbərə görə, dünən günün ikinci yarısından başlayaraq, bütün gecə ərzində davam edən güclü külək nəticəsində paytaxtın müxtəlif yerlərində 15 ədəd ağaca ziyan dəyib. Birliyin əməkdaşları tərəfindən ziyan dəymiş ağacların dördünün sınmış hissələri budanıb, 11 ədəd ağac isə kəsilərək görülərək ərazi təmizlənib. Bu yaxınlarda İsveçrənin Newsweek Zeytun qəzeti Ukraynadakı müharibənin dayandırılması ilə bağlı ABŞ və Rusiya arasında gizli danışıqların getməsi barəsində məlumat yaymışdı. Həmin xəbər beynəlxalq arenada geniş rezonans yaratdı. Sonrakı məlumatlara görə ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns'in Rusiyaya verdiyi təklif Vladimir Putin tərəfindən qəbul olunmadığından Qərb Ukraynaya tank göndərilməsi qərarını qətiləşdirdi. Aspolitika Info xəbər verir ki, Ukraynanın Glavret Info internet portalı Rusiyaya bir parça torpaq vermək. Burns planı necə uğursuzluğa düşər oldu başlıqlı məqaləsində sözü gedən məsələyə toxunur. Həmin məqalənin tərcüməsini təqdim edirik. İsveçrənin Newsweek Zeytun nəşri iddia edir ki, Ukraynaya tankların verilməsi qərarı ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns'in torpaqların verilməsi əvəzinə sülhə nail olmaq, sxemi üzrə müharibənin bitirilməsi ilə bağlı təklifinin Kiyev və Moskvada fiyaskoya uğraması nəticəsində mümkün olub. Əlbəttə, Ağ Evdə bu məlumatı dərhal təkzib etdilər. Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov İsveçrə nəşrində gedən yazını ortalığa buraxılmış uydurma adlandırıb. Lakin Kiyev və Moskvanın bu cür təklifə necə reaksiya verdiklərini anlamaq daha mühümdür. Əgər bu plan həqiqətən də mövcud olubsa, onda həmin plana görə Ukrayna öz ərazisinin təxminən 20%-nin itirilməsi ilə barışmalıymış və prinsip etibarilə bu ərazi Donetsk və Lugansk vilayətlərinə bərabərdir. Rusiya isə Ukraynanı tam işğal edə bilməyəcəyi ilə razılaşmalı və yalnız 20%-ə qani olacaqmış. Newsweek Zeytun qəzeti plan barədə daha ətraflı heç nə yazmayıb, həm də bu vacib də deyil, çünki Ukrayna və Rusiya rəhbərliyi həmin plana ciddi yanaşmayıblar. Kiyevdə əmindirlər ki, müharibə yalnız ərazi bütövlüyü bərpa olunandan və təhlükəsizlik təminatı alınandan sonra qurtara bilər. Bu məsələdə Prezident Volodimir Zelenski ictimai fikrə söykənir. Moskvada hesab edirlər ki, gec və ya tez xüsusi əməliyyatda uğur qazanacaqlar, yəni düşünürlər ki, onsuz da Ukraynanı bir dövlət kimi ortadan götürəcəyi və hansısa 20% əhəmiyyət daşımır. Rusiyadakı sosioloqlar xüsusi əməliyyata verilən dəstəyin və Rusiyalıların qələbəyə inamının güclendirilməsindən danışırlar. Əgər hesab etsək ki, əksər insanlara vətənpərvərlik hissləri yox, qorxu hakimdirsə, onda belə olan təqdirdə də Vladimir Putin geniş ictimai konsensusa söykənir və bu konsensus Ukrayna üzərində qələbənin vacibliyinin anlaşılması ilə, yəni onun bir dövlət kimi məhv edilməsi ilə bağlıdır. Ümumiyyətlə, biz iki cəmiyyət görürük və onların hər ikisi də müharibə etməyə hazırdırlar. Həm də bütün iqtisadi çətinliklərə baxmayaraq, Rusiyalılar öldürülən, evləri məhv edilən, istisiz və işıqsız qalan Ukraynalılarla müqayisədə daha az itki verirlər. Belə bir vəziyyətdə ABŞ və Avropa Birliyi nə etməlidir? Əlbəttə, ideal nöqteyi nəzərdən Ukraynanın ərazi bütövlüyü və beynəlxalq hüquq normaları bərpa edilməlidir. Bəs əgər idealın əldə edilməsi mümkün deyilsə, onda Ukraynanın uğuruna və Rusiyanın müharibədən yorulmasına ümid bəslənməlidirmi? Bunun üçün Ukraynaya köməyi gücləndirmək lazımdır. Elə ona görə də Biden çox güman ki, Burns'in planının baş tutmamasını nəzərə alaraq, Abrams tanklarının göndərilməsinə qərar verib və bu da öz növbəsində almanların Leopard tankları yollaması əngəlini ortadan qaldırıb. Leopard tanklarının verilməsi cəbhədəki vəziyyətin dəyişilməsi baxımından mühüm qərardır. Əgər bu qərar Kremlin ağlını başına gətirməzsə,
onda növbəti qərar Ukraynaya qırıcı təyyarələrin verilməsi olacaq. Avropa ölkələrində bu barədə açıq danışılması heç də təsadüfi deyil. Həqiqətən də Qərbdə müharibənin çox tezliklə bitməsini istəyirlər. Çünki Amerikalıların Çinlə problemini Avropadakı iqtisadi çətinlikləri nəzərə alsaq deyə bilərik ki, bütün bunların hamısı müəyyən vaxtdan sonra Rusiya təcavüzü ilə bağlı ümumi vəziyyətə təsir göstərəcək. Ancaq Vladimir Putin heç nədən yorulmur. Belə demək olar ki, Qərblə qarşıdurma onda sanki həvəs yaradır. Putin istəyir ki, hamıya öz yerini göstərən lider olduğunu sübut etsin. O, bu istiqamətdə öz vətəndaşlarını səfərbər etməyə girişib. Ona görə də Putin hər hansı kompromisə getməyəcək. Əgər hətta nəzəri cəhətdən hesab etsək ki, Kiyev kompromisə hazırdır, Putin buna razılaşmayacaq. Təbii ki, Kiyev buna getməyəcək və kimsə Putinə müharibə etməyə mani ola bilməyəcək. Elə bu səbəbdən də Qərb daha çox silah verməklə Ukrayna hərbiçilərinin uğurlarına ümid bəsləməli və ya Putinin yox olması kimi siyasi möcüzəyə inanmalıdır. Əks təqdirdə Çinlə münaqişə və iqtisadi tənəzzüllə üst-üstə düşə biləcək uzun sürən üzücü müharibə ilə təkcə Ukraynalılar və Rusiyalılar deyil, bütün sivil dünya barışmaq məcburiyyətində qalacaq. Ermənistan Azərbaycana qarşı növbəti hərbi təxribat planlaşdırır. Onun hazırlanması və həyata keçirilməsində İran İslam İnqilabı Keşikçiləri Korpusunun 30 hərbçisindən ibarət təxribat qrupu iştirak edəcək. Aspolitika Info xəbər verir ki, bu sensasiyalı məlumatı Haqqın AS saytı diplomatik mənbələrdən aldığı informasiyaya istinadla yazıb. Hazırda Sepahın əsasən etnik Azərbaycanlılardan təşkil olunmuş xüsusi təlim keçmiş diversiya qrupu Ermənistan-Azərbaycan sərhədinin bilavasitə yaxınlığında Sünik rayonunda yerləşir. Burada Ermənistan Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsi və Milli Təhlükəsizlik Xidməti hazırlıq işləri aparır, məlumatda qeyd olunur. Saytın məqaləsində bildirilir ki, əməliyyat qrupunun rəhbəri adı Azərbaycan hökumətinə məlum olan Sepah generalıdır. Bu adam uzun müddət Suriyada xidmət edib, burada yerli hərbi əməliyyatların, təxribat və terror planlarının hazırlanmasına və həyata keçirilməsinə rəhbərlik edib. Azərbaycan tərəfində bölmə komandirləri və hətta Sepahın diversiya qrupunun bəzi döyüşçüləri haqqında dəqiq məlumatlar var. Məlumatda bildirilir ki, təxribat qrupu Azərbaycanın Laçın və Qubadlı rayonları istiqamətində ardıcıl iki hücum təşkil etməyi planlaşdırır. Azərbaycan ordusunun postlarından birinə ilk hücumu düşmənin canlı qüvvəsini mühif etmək vəzifəsi daşıyan Ermənistan silahlı qüvvələrinin formasında olan bir qrup hərbiçi həyata keçirəcək, məqalədə bildirilir. Məlumatda daha sonra qeyd olunur ki, Azərbaycan ordusunun əskərləri şəklində olan ikinci qrup isə erməni postlarından birinə hücum edərək orada yerləşən bütün əskərləri məhv edəcək. Eyni zamanda erməni əskərlərinin öldürülməsi səhnələri, eləcə də Azərbaycan dilində danışıq videosu çəkiləcək sayt yazır.